baxın ki, biləsiniz, sağlamlığının keşiyində dayananlar, gözünüz bizdə olsun. Texnogeneriklər, idman xəbərləri, sosial şəbəkələrdə baş verənlər, su içməyin faydalarını bilirsinizmi? Saçlara qulluq, onları düzgün şəkildə necə yumalı? Şov biznes aləmində nələr baş verir? Məşhur Eyfel qülləsini daha yaxından tanıyın. Uğurun sirləri ilə biz sizi tanış edəcəyik. Hələ bu, hamısı deyil. Yaxın əyləşin ki, başlayaq. Hər vaxtınız xeyir olsun, dəyərli Güney Azərbaycan izləyicilərimiz. Baxmağa nə var sualını cavablandırmaq üçün bir daha sizinlə görüşə gəldik. Bu gözəl studiyada düz bir saat ərzində həm söhbət olacaq. Efirdə isə sizinlə mən Sabina və Aytəndi. Xanımlar və cənablar, xoş gördük sizi. Bugün də sevərək və sevinərək sizin görüşünüzə gəlmişik. Bir saat bizdən ayrılmayın və sizin üçün bura çox maraqlı olacaq. Əvvəlcə gəlin anonsları izləyək, görək bugün sizin üçün baxmağa nələrimiz var. Baxın ki, biləsiniz, sağlamlığının keşiyində dayananlar, gözünüz bizdə olsun, texnogeneriklər, idman xəbərləri, sosial şəbəkələrdə baş verənlər, su içməyin faydalarını bilirsinizmi? Saçlara qulluq, onları düzgün şəkildə necə yumalı? Şov biznes aləmində nələr baş verir? Məşhur Eyfel qülləsini daha yaxından tanıyın. Uğurun sirləri ilə biz sizi tanış edəcəyik. Hələ bu, hamısı deyil. Yaxın əyləşin ki, başlayaq. Hər dəfə olduğu kimi yenə də sağlam ol rubrikası ilə başlayırıq. Sağlam ol dedikdə bu dəfə sizin üçün maraqlı bir məlumat paylaşmaq istəyirik. Deməli, söhbət valideynləri daha çox maraqlandırır. Hansı ki, biz sağlam ol deyərkən fitness dərslərinə, idmana üstünlük verməklərin hər dəfə söylüyürüksə xanımlara və bəylərə, bu həm də onunla əlaqədardır ki, demək, valideynlər həm də uşaqlarında sağlamlığı aşılamış olurlar, əgər evdə idmanla məşğul olarkən. Bu bir çox hallarda uşaqların psixoloji durumuna çox yaxşı, müsbət olaraq təsir göstərir. Deməli, onlardan biri budur ki, uşaqla daha çox əyləncəli vaxt keçirirlər və bu da hazırda çox valideynlərin, demək olar, düşməninə çevrilən kompüterdən uşağı aralamaq üçün çox yaxşı bir vasitədir. Çünki uşaq həm əylənir, həm onun başını qatırsan, həm valideyn özü yaxşı formada qalır, həm də uşağın idmana həvəs yaradır. Bax, düzgün vurğuladın, son zamanlar idman zallarında belə bir şeyə fikir vermişəm ki, idman zallarında, məsələn, eyni zalda xanımlar üçün, yəni ki, xüsusi zal var, bəylər üçün və uşaqlar üçün də. Yəni ki, və yaxud yəni, uşaqlar da orada idman eləyə bilərlər. Əgər idman eləmək istəmirlərsə və yaxud uşaq hələ balacadır idman üçün, yəni orada xüsusi əyləncəli otaqlar var. Orada yəni ki, professional məşqçi uşaqla yəni məşğul olur. Hansısa bir onu yəni ki, marifləndirmək üçün hansısa bir dərslər keçir, multikləri də izləyə bilərlər. Yəni multfilmləri, bəli. Yəni ki, həm anası da yəni sərbəst olur, bəli, iki uşaq orada rahatdır, cizgi filmlərini izləyir, həm də idmanını eləyə bilər. Yəni ki, təbii ki, hər zaman düşünürsən, uşağım var, mən axı necə çatdırım? Amma əslində çox gözəl bir çıxış oldu. Çox yaxşı bir fakt sən nəzərə çatdırdın. Biz buna baxarkən fikirləşirik, yəqin ki, uşaqlar bu həm də valideynləri o idman klublarına cəlb eləmək üçün bir vasitədir. Axı uşaqları, kiçik yaşlı uşaqları hara qoysunlar və necə gəlsinlər. Amma eyni zamanda mütəxəssislər də buna toxunur. Belə ki, psixoloqların fikrincə, məhz uşaqların balacalıqdan idmanla, valideynlə birgə məşğul olması, onlara idman onu həyatı boyu daha çox özünə inamlı və intizamlı. Dərslərinə də eyni intizamla yanaşmağa sövq eləyəcək. Doğrudan da idmanın... Artıq məsuliyyət hissi, yəni oyadır uşaqda, bəli, yəni düzdür o tamamilə. Demək ki, idmanın bu qədər xeyirlərindən danışdıq. Gəlin görək, əməkdaşımız Pərvin bizə fitness dərslərindən nələri danışacaq. Bugün də hər birinizi salamlayıram mən məzlərin, yenə də Sevil xanım yanımızdadır və yəqin ki, fikirləşirsiniz ki, nəyə görə məhz bu ağaç mənim yanımdadır, niyə mən bunu saxlamışam, amma bunun da səbəbi var, səbəbini isə bizə Sevil xanım deyəcək. Salamlayıram sizi, bugün göstərəcəyimiz hərəkətlər kürək hərəkətlərdir. Bir çox xanımlarda kürək hərəkətləri çox ən böyük problemlərdən biridir, ümumiyyətlə kürək nahiyəsində qaməti düz saxlamamaq. Çox xanımlarımız demək olar ki,
qamətlərini düz saxlaya bilmirlər və bunun üçün bir neçə hərəkətlərimiz var ki, onlara köməkliyə eləyəcəyik. Həmən hərəkətlər vasitəsilə artıq xanımlar düz qamətə sahib olacaqlar. Və bu hərəkətləri etmək üçün bizə ilk növbədə istənilən xanımın evində mənə elə gəlir ki, belə bir çubuq yüngül var və yaxud bundan var, bunu istifadə etmək üçün bir neçə növləri vardır. İndi mən sizə bu çubuq vasitəsilə kürək hərəkətlərinin həyata keçirməsini göstərəcəm. Və biz ilk hərəkətimiz kürək üçün başlayırıq. Bu hərəkəti çox adam zal şəraitində edir. Mən sizə bu hərəkəti ev şəraitində həyata keçirtməyi göstərəcəm. Bu hərəkətin adı deadliftdir. Profesional idmançıların, ən çox powerliftorların istifadə elədiyi hərəkətdir. Demək olar, kürək əzələsi üçün ən vacib hərəkətlərdən biridir. Bu hərəkəti mən sizə sırf ev şəraitində göstərəcəm. Azərbaycanca bu hərəkətin adı yerdən dartma hərəkətidir. Və bunun üçün bizə bu gördüyünüz, əlimdə gördüyünüz çubuq lazım olacaqdır. Bu hərəkəti də biz ilk günlərdə 10, daha sonra 15, 20 sayla 3-4 yanaşma etməliyik. Və mən hərəkətin hal-hazırda düzgün şəkildə həyata keçirilməsini sizə göstərəcəm. Başlayın. Bu hərəkəti biz göstərmək üçün, düzgün şəkildə göstərmək üçün əlimizdəki çubuğu yapışırıq və bel nahiyəmizi düz tuturuq, baş yuxarı və aşağıya doğru əlimizdəki çubuğu ayaq hissəmizə yaxın, aşağıya doğru yönləndirərək oturmağa çalışırıq. Oturduq və yuxarıya doğru qalxırıq, belimizi düzəldirik. İndi isə bu hərəkəti mən sizə artıq düzgün nəfəs alıb verməklə göstərəcəm. Bu hərəkəti aşağı hissədən başlanılır. Mən sizə indi yuxarı hissədən başlanmasını göstərdim. Biz çubuğu qoyduq yerə, aşağı hissədə vəziyyəti aldıq. Gördüyünüz kimi bel nahiyə düz olmalıdır, bükülü vəziyyətdə olmaz. Baş yuxarı, nəfəsimizi içəri alırıq. Və belimizi açdıqda nəfəsi artıq aşağıdan yavaş-yavaş bayıra buraxırıq. Və bel hissəni həmişə düz saxlamaq lazımdır. Növbəti hərəkətimiz kürək üçünsə bel nahiyəsi üçün əsasən hərəkətdir. Bu hərəkətin adı Good Morning adlanır, yəni sabahınız xeyir. Və bu hərəkəti həyata keçirtmək üçün biz əlimizdəki çubuğu çiyin nahiyəmizə, bu isə trapez bölgəyə qoyuruq. Ayaqlar müəyyən məsafə, çiyin məsafəsində aralır və beli düz şəkildə baş yuxarı, sinə önə yenirik. Burada bir nüansı da xatırlatmaq istəyirəm ki, burada həm bel hissə işləməklə yanaşı, bizdə ayaq hissələrdə də ayağın arxa hissəsindəki əzələ də işləyir. Bu hərəkəti də biz 15-20 say və 3-4 yanaşma etməliyik. Bu qədər mənməzlərim. Çalışın hər zaman sağlam olasınız, sağlam qidalanasınız və yuxu rejiminizə fikir verəsiniz. Fərq eləməz, evdə və yaxud da hər hansı idman zalında öz sağlamlığınızı qoruyun. Bizim göstərdiyimiz bu idman hərəkətlərini eləməyə davam edin. Biz isə növbəti görüşümüzdə görüşərik. Əməkdaşımız Pərvin bizə gözəl bədənə sahib olmağın sirlərini ev şəraitində açıqladı. Biz isə davam edirik. Təbii ki, gözəllik yalnız idman zalında və yalnız fitnessdən olmur. Özümüzə də bəzək-düzək verməliyik. Elə növbəti bəzən-düzən blokumuzun vasitəsilə. İlk öncə isə istəyirəm, belə deyim, makyaj təbii ki, fərqli olur. Hər zaman fərqlənir. Çünki fərqlənir, makyaj etdikdə insan gərək öz üz cizgilərini mütləq yəni nəzərə alsın. Bilirsən, yəqin bilirsən ki, göz rənglərinə görə də makyaj fərqlənir. Məsələn, yaşıl gözlü xanımlar eyni, yəni yaşıl tenlən, yaşıl kölgədən istifadə eləsələr, o gözün rəngini hardasa itirir. Yəni ki, o yaşıl gözünü, məsələn, biruzə vermək üçün tünd rənglərdən istifadə eləsə, yalnız o yaşıllığı, yəni göz rəngi daha önə çıxar. Ümumiyyətlə, sən fikir vermirsən buna, yəni göz rənglərinə görə necə də gözəl, yəni ki, vurğulamaq olar. Düzdür, tamamilə doğrudur. Deməli, biz dünən
Bugünkü efirə hazırlaşarkən bəzən düzən rubrikasında sənin qəhvəyi gözlərə olunan makyajın haqqında söhbət edəcəyimi bildiyimə görə mən maraqlı araşdırma elədim və tapdım ki, qəhvəyi gözlü olan xanımlar sözsüz ki, indi ekranın qarşısına yaxınlaşırlar. Çoxluq təşkil eləyir əslində. Ümumiyyətlə, çoxluq təşkil eləyir doğrudan da. Və onlar maraqla gözləyirlər ki, onlara hansı üstünlüklər, yəni hansı makyajda nələrə diqqət eləməlidirlər. Belə bir şey, yəni xüsusən məndə də belə bir xüsusiyyət var. Düşünürəm ki, qəhvəyi göz adi də axı hər kəsdə belə var. Axı nəyindən fərqlənir? Amma sən demək xüsusiyyətləri var. Biz bu dəfə, deməli, araşdırmada mən qəhvəyi gözlü xanımların xarakterindən bir balaca vurğulamaq istəyirəm. Gəlin görə qəhvəyi gözlü insanlar bizə nələrdən xəbər verir. Deməli, siz güclü iradəyə və əmin xasiyyətə maliksiniz. Sevgi üçün hər şey qurban verənlərdənsiniz. Siz qısqanc olsanız da bunu biruzə vermirsiniz. Bax, bu sizin xüsusi özəlliyinizdir. Doğrudan da düzgündür. Doğrudan da. Bəli, yəni ki, gözlər rənginə görə xüsusən də o qısqanclıq məsələsində amma özünü biruzə vermirsən, hə? Ümumiyyətlə düşünürəm, insanlar gərək çalışsın onu biruzə verməsin. Bir də maraqlı bir fakt var. Demək ki, ümumilikdə son dövrlərdə hər şey inkişaf eləyib. Eləcə də estetik əməliyyatlar insanların gözəl görsəmək istəyinə əsasən. Bu göz rənginin dəyişdirmək üçün artıq linzalardan istifadə etmək biraz yəni çətinlik yaratsa da daha çox əməliyyat vasitəsilə eləyirlər. Bu bilirsən nə əsasəndir. Deməli qəhvəyi gözlü insanlarda pigmentlər götürülür və pigment əməliyyatı nəticəsində o göz həmişəlik mavi göz ola bilər. Amma düşünürəm, çox riskli bir əməliyyatdır. Risklidir, amma eyni zamanda mümkündür, hə? Maraqlıdır. Mümkündür. Amma düşünürəm, əslində, bilsə necə yaradılıbsa, düşünürəm, yəni ən gözəli də odur. Haradasa linza vasitəsilə, yəni 1-2 saatlik hansı məclisə gedəndə, yəni sadəcə fərqli görsənmək üçün bunu etmək olar, amma sırf əməliyyat, düşünürəm, o boyda da yəni risk etməyə dəyməz. Hal-hazırda isə risk eləməyin. Əgər gözləriniz qəhvəyidirsə, heç də əfsuslanmayın, çünki onları da gözəl makyaj vasitəsilə bəzəmək olar. Gəlin izləyək. Qəhvəyi rəngli gözlərə yaraşan ən gözəl makyaj tonlarını bilirsinizmi? Həm idealı, həm cəzbedici, həm də təbii görsənən makyaj ipucları sizin üçün topladıq. Qəhvəyi gözlərə necə makyaj edəcəyini bilmirsinizsə, bu xəbərimizdəki məşhurlardan ilham ala bilər və necə tətbiq edəcəyinizə baxa bilərsiniz. Dumanlı göz makyajı qəhvəyi gözlərə yaraşan ən gözəl makyajlar arasında yer alır. Hollywood aktrisası Keira Knightley də qəhvəyi gözlərə malik olduğundan tez-tez məhz bu göz makyajdan istifadə edir. Bu tip makyajı xüsusi də dəvətlərə asanlıqla istifadə edə bilərsiniz. Lakin gözlərinizə çox sıx maraq çəkəcəyimizdən saçlarınızı yığmağınız daha gözəl görünməyinizi təmin edə bilər. Gözəl xanım və Amerikalı ifaçı Selena Gomez da nişanımızdan düşmədi. Qəhvəyi gözlü Selena tez-tez görünüş və makyajına fərqlilik edir. Lakin dəyişilməyən və həmişə cəzbedici baxışı minlərlə insanların ağlını alıb. Bu tip göz makyajı tətbiq edərkən qara göz qələmi ilə gözlərinizin ətrafını daha da diqqətə çəkən göstərə bilərsiniz. Saçlarınızı isə dağınıq yığa bilərsiniz. Qalın qara qələm gözlərinizi olduğundan daha böyük göstərərək dərin ifadəli baxışlar əldə etməyinizi təmin edə bilər. Lakin bu makyajı sınayarkən dəri rənglərinə bir göz kölgəsi istifadə etməyiniz sizi daha gözəl göstərəcək. Saçlarınız isə mütləq yığmalısınız. Jessica Alba'nın göz quruluşuna malik olan xanımlar daha çox dodaq boyalarından diqqət etməlidirlər. Çünki bu cür göz quruluşlu xanımlar adətən adi smokey eyes edib əsas vurğunu dodaq boyasına yönəldir. Bu hansısa parlaq və gözə çarpan rənglər olmalıdır. Lakin bu o demək deyil ki, siz pastel tonlarında və açıq rəngdə boyadan istifadə edə bilmərsiniz. Əksinə, gördüyünüz kimi qəhvəyi rəngdə parlaq dodaq boyası ilə də Jessica gözə çarpan və cəzibədar görsənir. Sözsüz ki, bu xanımlara daha çox təbiilik verir. Özünə diqqət yetirmək hər xanımın borcudur. Lakin unutmayın ki, qadının zahiri gözəlliyi müvəqqəti, daxili gözəlliyi isə daimidir. Bəzənib düzənin ki, hər zaman bəzəkli görünəsiniz.
qəhvəyi gözlü xanımların makyajından danışdıq. Elə yeri gəlmişkən qəhvəyi gözlü xanımlara uyğun ola biləcək hansı gözlü əks cinsi nümayəndələri var? Bu boz gözlər və mavi gözlərin sahibləridir. Siz onlarla daha yaxşı uyğunluq təşkil edə bilərsiniz. Və deməli, keçdik bəzən düzən rubrikasından desert rubrikasına keçdik alırıq. Hansı ki biz bu dəfə sudandan söhbət aparacağıq. Elə bu studiyada bizim dəfələrlə qonağımız olub, hansı ki onlar dietoloqlar belə suyun önəmindən danışırlar. Sözsüz biz hər yerdə qarşımıza çıxır su içməyə nə qədər faydalıdır. Amma su məhz niyə bu qədər faydalı hesab olunur? Çünki hətta bax suyun faydasından düşünürəm bu sual daha çox məhz bəhrizdə olan insanları maraqlandırır. Çünki hansı bəhrizə baxırsan hər yerdə yəni vurğuluyurlar dietoloqlar ki, mütləq yəni gün ərzində yəni nə qədər çox bacardın suyu məhz içmək lazımdır. Hətta belə bir sual da yəni gələ bilər ki, adamın ağlına ki, bəs görəsən hansı suyu, yəni necə hansı şəkildə içək, isti və yaxud soyuq suyu içmək daha məsləhətlidir. Amma əslində belə bir faktla rastlaşdım ki, düşünürlər ki, güya soyuq suyu içdikdə o arıqlamağa daha tez səbəb olur. Sürətləndirir maddələr mübadiləsini. Sürətləndirir kalori itkini. Amma əslində heç də elə deyil. Çünki bilirsən niyə görə elə düşünürlər? Çünki soyuq suyu içəndə insan avtomatik olaraq bədəni onu bizim hərarətə gətirmək üçün bəli, enerji istifadə edir. Ona görə də daha çox yəni kalori bizdən gedir. Amma yəni nəticələrə görə, yəni alimlər görüb yoxlayıb, yəni eyni həm isti suyu qəbul edən, həm soyuq, yəni kalori itki baxımından heç də bir fərq yoxdur. Sadəcə bu bizim düşündüyümüzdür, özümüz düşünürük ki, görəsən belə düz olar, amma əslində həm isti suyun, həm də soyuq suyun təbii ki, özünə məxsus xeyirli maddələri var, xeyirlidir orqanizmə. Eyni zamanda belə bir fikir də geniş yayılıb ki, su dəridə olan, ümumiyyətlə bədəndə olan bütün toksinləri yuyub aparır. Həm də məsləhət verənlər içməli olan suyun miqdarı haqqında da çox müxtəlif hazirələr yerinə söylüyürlər, deyirlər, ay 8 stəkan olmalıdır, 10 stəkan olmalıdır, 2 litr olmalıdır, bəli, hər bir cür deyir. Amma ümumilikdə, əsasən Amerika Birləşmiş Ştatlarında, laboratoriyalarda, universitetlərdə aparılan tədqiqatlara əsasən, deməli, tövsiyələrdə deyilir ki, günə 8 stəkan su normaldır, hansı ki bunun daxilində meyvə şirələri də daxildir. Baxın, nə boyda olur da, stəkanlar da fərqli daxı. Elə yeri gəlmişkən, gəlin görək desert rubrikasında sudan nələr danışılacaq? İnsan orqanizmində su oksigendən sonra ikinci yeri tutur. Qanımızın 92%-i sudan ibarətdir. İnsan beyninin 75%, sümüklərinin isə 22%-ini də su təşkil edir. Əgər insan bədənindəki suyun 2%-ini itirirsə, o zaman susuzluq hiss edir. İtki 6-8% arası olanda bədbin əhval ruhiyyə, 10%-a çatanda halüsinasiya halı yaşanır, 12% su itkisində isə ölüm baş verir. Yeməksiz 6 həftə yaşaya bildiyimiz təqdirdə susuz bu cəmi bir neçə gün mümkündür. İnsan ömrü boyu orta hesabla 35 ton su içir. Ondan 105 litri, yəni təxminən 420 stəkanı duzlu və təmiz deyil. İnsan qidasını təşkil edən maddələrin böyük əksəriyyəti suda həll olur. Su olmasa, insanın həzm prosesi pozular. Orqanizmin qidalanması mümkün olmaz. Belə ki, bütün qida maddələri yalnız suda həll olmuş vəziyyətdə insanın həzm sistemi tərəfindən emal oluna bilir. Suyun insan həyatı üçün faydası həm də onun nisbi təmizliyi ilə şərtlənir. Bir dəqiqə ərzində insan orqanizmində 4 milyon eritrosit, yəni qırmızı qan kürəciyi məhv olur. Elə o qədəri də yaranır. Təmizlənməmiş su insanda baş verən xəstəliklərin 80% üçün səbəb ola bilər. Qarın boşluğu xəstəliklərindən yaranan ölüm hallarının səbəbinin 88%-ni keyfiyyətsiz sudan istifadə təşkil edir. Ona görə içdiyimiz suyun təmiz olması şərtdir. Oyanan zaman içilən 2 stəkan su iç orqanlarını hərəkətə gətirir. Bundan əlavə, hər yeməkdən 30 dəqiqə əvvəl içilən 1 stəkan su yeməkləri həzm etməyə kömək edir. Çinməkdən qabaq içilən su təzyiqin düşməməsi baxımından xeyirlidir. Yatmazdan əvvəl içilən su isə infarkt və iflicin qarşısını alır.
Bədəndə məşq əsnasında itirilən suyun yerinə qoyulması və təkrar bədən su darazlığının təmin edilməsi üçün kafi su istehlakı şərtdir. Su istehlakı məşq sonrasında ola biləcəyi kimi bədəni su itkisinə hazırlamaq adına məşq əvvəlində, hətta məşq əsnasında da 15 dəqiqəlik aralıqda qurtum-qurtum su içilməsi şəklində də ola bilər. Bir stəkan qazlı sudan sonra 30 stəkan adi su içmək lazımdır ki, orqanizmdəki turşu qələvi balansı bərpa olunsun. Dietoloqlar isə suyu həm sağlamlıq baxımından, həm də artıq çəkidən qurtulmağa görə məsləhət görürlər. Mayenin xeyrinə gəlincə isə, insan əgər ən azı 6 ay müddətində mütəmadi olaraq bədənini su ilə təmin edərsə, daimi özünü enerjili hiss edər. Bədəni xərçəng daxil bir çox qorxulu xəstəliklərə qarşı möhkəmlədər. Ağciyərdə oksigen toplanmasında vacib sayılan qırmızı qanın normada olması üçün lazımlı mühiti yaradar. Bədəndə olan müxtəlif zərərli maddələri böyrək və ağciyərlərə daşıyar. Artrit, bel ağrısı, sümük kirəclənməsinin qarşısını alar, bağırsaqların normal işləməsinə yardım edər, qəbzliyin qarşısını alar, stres, gərginlik, depressiyanı aradan qaldırar. Ürəyə, zehinə, beynə təsir edər. Təbii ki, bu sadalananlar suyun faydalarının sadəcə bir hissəsidir. Yaponların fikrincə, hər səhər 10 dəqiqə ərzində içilən 1 litr su insan orqanizmini bir çox xəstəliklərdən tamamilə azad edər. Onu da nəzərinizə çatdıraq ki, digər maye əvəzləyicilərini qəbul etmək gündəlik maye ehtiyacı ödəmək sayılmır. Əgər insan bir həftə ərzində daimi olaraq qazlı şirə qəbul edirsə, bu deməkdir ki, o bədənini bir həftədir susuz saxlayır. Bu cür bədən isə quruyur. Çay, qəhvə, qazlı şirələr əksinə bədəndən su atılması üçün şərait yaradır. İnsan bədəni ehtiyacı olan suyu qəbul edə bilməməklə yanaşı olan su ehtiyatını da itirir. Bərpa etməyin ən rahat yolu isə gündəlik qəbul edilən mayələrin siyasını xeyirli mayələrlə əvəzləməkdir. Məsələn, çay yerinə müxtəlif otlardan hazırlanmış dəmləmələr qəbul etmək olar. Ləziz içki hazırlamaq istəyənlər müxtəlif meyvələr, buz və soyuq su ilə içki hazırlaya bilər. Sərin süd, ayran qəbulu da mümkündür. Əməkdaşımız Aliyə bizə suyun faydaları haqqında çox maraqlı məlumatlar verdi. Biz isə davam eləyirik, təbii ki, gözəlləşməyə davam eləyirik. Bu dəfə isə təbii ki, sudan danışmışıq. Sudan danışırıq, su ilə də davam eləyirik. Aha, suyun yığ. Təkcə xeyir həm daxilə qəbul eləməklə deyil, həm də bizim deməli yumaq vasitəsi kimi suyun çox önəmi var, düzdür. Mən də buna fikir vermişəm. Yəni saçı düşünürsən ki, yəni fərqi nədir, necə yudun? Əsas odur saç təmizləndi, şampunla elədin, yudun. Amma yumaqdan da yəni çox şey asılıdır. Məs hansı şəkildə yuyursan, bəzi insanlar yəni saçlarını qabağa, yəni tökərək yuyur, bəziləri yəni duş altında sadəcə duraraq. Yəni bunun da sən demə fərqləri var. Məsələn, mənim üçün maraqlıdır. Sən saçını neçə dəfə şampunlayırsan? Əvvəl saçlarım uzun olanda sözün 2-3 dəfə. Amma qısa olduqdan sonra 1 dəfə. Yəni ki şampunlamaq kifayət eləyir. Bəli. Və hər gün saçlarını yuyursan yoxsa yox? Hə, bu çox ziyanlı bir şeydir. Ziyandır. Tez yağlanmaya səbəb olur. Yəni ona görə düşünürəm ki tez yox. Yəni artıq insan özü hiss eləyir. Məsələn, hansısa uklatqalardan istifadə eləyəndə, düzləşdirmələrdən, düzləşmədən sonra və yaxud da saç laklarından istifadə eləyir, laklardan, təbii ki, onları yumaq üçün tez-tez, amma heç nə eləməsən təbii olaraq, yəni 2-3 günə, yəni ki, belə yəni normal. Saçların əslində yağlanması normaldır. Belə bir şey son zamanlar çıxıb, quru şampun. İstifadə eləmişəm. Mən çox istifadə edirəm və çox bəyənirəm bunu. Sənə bir şey deyim. Quru şampun ümumilikdə onun üçün xeyirdir ki, saçı, yəni əgər vaxtımız azdırsa və bizim saçımızdakı yağlığı götürmək istəyirsə, quru şampundan istifadə edir. Amma məhz modellərdə istifadə olunur quru şampun. Bu bilirsən nə üçündür? Saçı seyrək olan modellərdə saça həcm vermək üçün quru şampun istifadə olunur. Dəflələrdə bu xüsusilə istifadə olunur. Yəni quru şampunun həm də özəlliyi odur ki, yaxşı həcm verir. Məsələn, çox adam hətta uşaq pudrası deyirlər, bəbək pudrası deyirlər buna. Bəli, bəli. Ağ rəngdə olan pudra. Amma o xələkə qoyur saçda. Düzdür. Yəni, sən fikir versən, ümumiyyətlə quru şampun istifadə edəndə də onu mütləq yaymaq lazımdır, saçı daramaq lazımdır. Hətta bunu da istifadə edirəm. Fikir vermişəm, yəni xanımlar istifadə edir, amma doğrudan çox pis görsənir saçda. Onun yəni istifadə etdikdə istifadə eləmək qaydası lazımdır. Elə biz də davam eləyirik, elə özünə bax da məhz saçı yumaq qaydalarından bizə Aytən xanım bəhs eləyəcək. Gəlin izləyək.
Qadınların ən önəmli aksesuarı onların saçıdır. Elə ona görə də əfa ruhiyyəmizi dəyişdirmək istəyiriksə, saç bərbərləri üst tutduğumuz əsas ünvanlardan olur. Gözəl saçlara sahib olmaq istəyənlər ona baxmağı da bacarmalıdır. Saça qulluq edilməsində əsas şərt onların yulmasıdır. Bizə yaxın əyləşin, saçların yulma prosesini addım-addım şərh edib, nələrin doğru, nələrin səhv olduğunu öyrənəcəyik. Mütəxəssislərin fikrincə saçları çirkləndikcə yumaq lazımdır. Bunun üçün gərək saçın yağlı, quru yaxud normal olduğunu düzgün müəyyənləşdirəsən. Siz bugün yumusuz və 3 gündən sonra, 4 gündən sonra siz bir görürsünüz ki, artıq yolmalıdır. Bu tam normal bir haldır. Amma 3-4 günə bu saç dəri yağlanmayıbsa, bu tam normal bir haldır. Müştərilərimiz var ki, saçları 10 gün, 11 gün yağlanmır, dərləri yağlanmır. Əlbəttə ki, olduqca quru saçdır. Yəni, o da bir şey deyil. Saçlarınızı yuyarkən saç tipinizə uyğun yuyucu vasitələrdən istifadə etmək mütləqdir. Onları hər gün isti sula yumaq düzgün deyil. Nə qədər çox şampun, bir o qədər təmiz saçlar fikrini unudun. Fındıq böyüklüyündə şampun yetərlidir. Çünki yuyucu vasitələrin tərkibində olan kimyəvi maddələrin həddindən artıq istifadəsi də saçların kövrəkləşməsinə, qırılmasına, hətta tökülməsinə səbəb olur. Orqanik şampunlar daha məsləhətlidir. Belələrinin tərkibində saçlara ziyan verən paraben olmur. Nəyə görə boyalı saçları sülfatsız şampunla yumaq lazımdır? Ona görə sülfatın özündə aqressiya var deyə və o saçda olan boyanı yuyub aparır deyə ona görə də sülfatsız şampunlardan istifadə eləmək lazımdır. Bəzən xanımlarımız durulama vasitələr olan balzam, kondisioner, saç kremlərindən istifadəyə üstünlük vermirlər. Buna səbəb kimi saçlarının daha az kimyəvi məhsullarla təmasını istəmələridir. Ancaq mütəxəssis fikri başqadır. Hər yuyulmadan sonra heç olmasa rahat daralması üçün heç olmasa hansısa bir yüngülcə kondisionerdən istifadə olmalıdır. Fərqi yoxdur. Ya kondisioner, ya balzam, ya maska nədənsə istifadə olmalıdır yüngülcə. Yuduqdan sonraki qurulama mərhələsi də önəmlidir. Saç dəsmalı yumuşaq materialdan seçilməlidir. Onunla saçı ovaraq qurulamaq düzgün deyil. Artıq görürsən ki, saçdan su damcı kimi tökülmürsə, sən onu nəmin götürmürsən. Rahatca elə spreylər var bizdə. Nə olur olsun, hansısa bir yumuşalıcı vasitədən sonra darayırsan, saç darandı, demək olar ki, nəm qalmış haldadır. Ondan sonra uzaqdan olaraq saçı qurutmaq lazımdır. Vaxt azlığından şikayətçi yaxud tənbəl xanımlar, sizə də rahat olacaq yaxalayıcı vasitələr var. Şampunun içərisinə əlavə edilən bir neçə damcı B, Y, A vitaminləri ilə saçlarınıza baxım edə bilərsiniz. Durulama suyuna qatılan bir çay qaşığı alma sirkəsi saçlarınızı daha da parıltılı edəcək. Hər yulmadan sonra suya bir neçə damcı qatılmış yod məhlulu da saçlarınıza yaxşı təsir göstərəcək. Saç yulmasından danışdıq. Mənim üçün həmişə maraqlıdır ki, texnika aləmin bu qədər inkişaf elədiyi bir dövrdə qab yuyan maşınlar, paltar yuyan maşınların bu qədər sürətlə yayıldığı və bizim ən sevimli dostlarımıza çevrildiyi bir vaxtda. Görürsən, gələcəkdə nələr göstərir. Çox maraqlıdır. Görürsən, saç yuyan vasitələri, məsələn, saç qurutma makinələri, saç qurutma vasitələri fərqlidir, müxtəlifdir. Amma saç yuma vasitələri görəsən olacaqmı texniki robotlar belə deyək? Düşünürəm, gələcəkdə hər şey ola bilər. Yəqin. Çünki əslində, məsələn, indi adi taksidən tez-tez istifadə edirsən, aha, düşünürəm. Çox. Yəni taksi çağırırsan, bəs məsələn, nə vaxtsa taksi sifariş etsən və uçan taksi gəlsə, reaksiyan necə olar? Ay, mən necə sevinərəm. Yox, mən çox sevinərəm. Doğrudan, aha. Mən üçün əslində hardasa təhlükəli gələr. Çünki amma məs biz təhlükəli deyirik, amma artıq 2007-ci ildən bunun üzərində çalışırlar və 2017-ci ildən uçan taksilər artıq yəni ki, yaradılır və Airbus şirkəti bunları, yəni ki, belə bir qərarı gəlib ki, həmin bu taksiləri ixtira etdikdən sonra sərnişinlər onları məhz özlərinin androidləri və telefonları ilə sifariş edə bilərlər. Aha. Yəni ki, pilotsuz, tam yəni ki, avtomatikləşdirilmiş bir formada, yəni onlardan istifadə eləmək olar. Düşünürəm, çox maraqlı olar gələcəkdə, hətta onlar üçün, yəni onların enməsi və havaya qalxması üçün xüsusi bir yəni ki, sahələr olacaq şəhərdə ki, orada məhz hava ilə enib qalxa bilsinlər. Çox maraqlıdır əslində. Düzdür, çox maraqlıdır. Yadıma nə düşdü? Hansı ki, bir neçə illər bundan əvvəl olanda mən ilk dəfə təyyarəyə minərkən mənim keçirdiyim hiss, həyecan və bu mənə necə xoşbəxt eləyirdi. Hardasa oxşardır hava ilə yəni. Düzdür, bilirsən, yəni əslində çox da uzaq bir keçmiş deyil. Mən bunu yaşadım, amma artıq biz danışırıq hansı ki, uçan taksilərdən söhbət gedirik. Doğrudan da çox bizim durduğumuz, bizim elə bir
dövrdə yaşayırıq ki, texnika çox inkişaf edir və vaxt sürətlə uçur. Bir yerdə dayanmaq olmaz, mütləq inkişaf eləmək lazımdır. Tamamilə düzdür. Elə inkişaf demişkən, hal-hazırda görəsən texnika aləmində nə kimi yeniliklər var, bütün bunlar haqqında bizim əməkdaşımız Rəhim danışacaq. Fisker şirkəti CES 2018 konferansı zamanı öz Emotion adlı elektromobilini təqdim etdi. Tesla-nın əsas qatili kimi qələmə verilən şirkətin rəhbəri Henry Fiskerin yaratdığı yeni elektromobil fantastik özəlliklərə sahibdir. Belə ki, o bir dəfə şarj olunmaqla 643 km yol qət edə bilir və 9 dəqiqəyə şarj olunur. Öz elektromobilin təqdimatını Fisker hələ 2016-cı ilin oktyabr ayında etmişdi. Həmin vaxtdan o, elektromobil barəsində bəzi məlumatlar verirdi. Beləliklə, sonunda 20 qiyası istehsala hazır Emotion modelinin prototipi təqdim olundu. Əvvəlki vaxtlarda da deyildiyi kimi bu elektromobil 643 km yol qət edə və 9 dərəcəyə şarj oluna bilir. Lakin ən maraqlısı isə onun qiymətidir. Belə ki, bu inanılmaz özəlliklərə sahib oldu elektromobil 130 min dollar qiymətinə satıldı. Bu isə Tesla Model X modelinin qiymətinə bərabərdir. Emotion-dan əlavə olaraq Fisker şirkəti həmçinin Tesla Model üçün daha büdcəli rəqib versiyasını istehsal etməyi planlaşdırır. Texnika aləmindən keçid alırıq sosial şəbəkələrə, çünki doğrudan da bir-birinə yaxın bir amillər və anlayışlardır. Bu yaxınlarda Facebookun məlumatına görə, Facebookun Messenger-ında belə bir virus yayımlanıb. Bilmirəm, xəbərin var ya yox. Çox maraqlıdır. Əslində, o virus, yəni hansısa bir Messenger-da məhz kimlənsə yazılandı, sənə hansısa bir fayl şəklində, bu Word ola bilər, hansısa video ola bilər. Yəni, sən də onu açdıqdan artıq sənin nəinki Facebookun ümumiyyətlə kompüter sistemində donur, yəni bütöv olaraq, yəni ki, xarab ola bilər və sən bunu açdıqdan sonra sənin dostluğunda olan bütün insanlara göndərilir və bunun qarşısını hələ də, yəni Facebook bunun üzərində çalışır, yəni xüsusi kodlar, yəni istəyir ki, yəni icad etsin, amma hələ ki bunu dayandırmaq çox mümkün deyil. Çox maraqlıdır, gələn elektron poçta gələn Facebook user olur, yoxsa hansısa tanış adam? Yox, Messenger, adi. Messenger özündən gələn. Hətta bilirsən, deyir ki, düşünüb ki, insanlar məsələn, hansısa bir sual verir, yəni yoxlamaq üçün, yəni adi şəxsi suallara belə o robot kimi cavab verir. Yəni ona görə başa düşmək olmur əslində ki, bu hansısa bir virusdur. Düşünürsən ki, yəni insanla danışırsan. Çox maraqlıdır və düşünürəm təhlükəlidir. Hansısa insanlar Facebookdan çox istifadə edən insanlar düşünürəm mütləq bununla bağlı diqqətli olsunlar. Hal-hazırda isə sosial aləmdə yeniliklər haqqında bizim əməkdaşımız Oğuz danışacaq. Salam Aytən, salam Səbinə, salam baxmağa nə var deyib haştağı izləyənlər. Hər zaman olduğu kimi bu gündə sosial şəbəkələrdə yazılan mövzularla görüşünüzə gəlmişəm. Maraqlı buraxılışımız olacaq, odur ki, diqqətiniz haştağda olsun. Xaçmazda icra başçısının bir sıra məşhur şəhərlərlə bağlı küçəyə məlumatlandırıcı nişanlar qoydurması sosial şəbəkələrdə marağa səbəb olub. Nişanlarda Xaçmazla Bakı, London, Roma, Paris, Madrid şəhərləri arasındakı məsafə qeyd olunub. Facebook istifadəçilərinin bir çoxu nişanı qoyan şəxsləri qınayıblar. Onlar qeyd edib ki, Xaçmazda bizə yerin kürə formasında olduğunu sübut etmək istəyirlər. Emin Sultanov adlı şəxs yazıb ki, Londona gedən yol Xaçmazdan keçir. Xudaş Təhməzov isə yazır ki, bu işarənin təyyarələr üçün havada qoysaydılar, daha məqsədə uyğun olardı. Natiq Mütəllimov isə şəkildə heç bir səhvin olmadığını deyir və bildirir ki, şəkildə xəta yoxdur, onun yazdığı yollar kəsmə gedilən yollardır. Ramzay Ramza isə qoyulan lövhədə oxların səhv istiqaməti göstərdiyini yazıb. Göstərilən ölkələr eyni qitədə yerləşməsinə baxmayaraq, istiqamətlər fərqlidir deyənlərə Elmar Hüseynov cavab verərək yazır ki, bu formal bir şeydir, oxların hamısı eyni istiqamətdə olsa pis görsənərdi, kreativ alınıb məncə. İndi sizə bir görüntü təqdim edəcəyik. Əminəm ki, həm çox təəccüblənəcəksiniz, həm də güləcəksiniz. Deməli, Rusiyada yaşayış binalarının birinin girişinə kamera yerləşdirilib. Bir həftə ərzində kameranın qeydə alındığı görüntülər isə hər kəsin marağına səbəb olub. Həmin görüntüləri təqdim edirik.
Türk toylarında daha çox kişilərin əl atdığı sevinç metoduna bu dəfə azərbaycanlı qız əl atıb. Çadır toyunda gənc bir qız dəfələrlə havaya atəş açıb, o ətrafdakıları xüsusilə də xanımları qorxudub. Ən önəmlisi isə budur ki, Azərbaycan qanunvericiliyində silah istifadə edilməsi cinayət sayılır, qanunla isə məsuliyyətə səbəb olur. İndi sizə YouTube-da paylaşılan ürək ağrıdıcı bir görüntülər təqdim edəcək. Hədsiz dərəcədə arıqlayan, bir dəri, bir sümük qalan, qarnı belinə yapışan ağayı yemək axtarır, bir neçə saat sonra isə acından ölür. National Geographic jurnalının paylaşdığı bu video sosial şəbəkələrdə milyonlarla insanın diqqətini çəkib, ən çox müzakirə edilən video olub. Facebook şirkəti hekayələr özəlliyinə sahib olduğu üçün sosial şəbəkələrdən də istifadə etmək niyyətindədir. Hazırda bu funksiya WhatsApp-da sınaqdan keçirilir. Bu funksiya sayəsində Instagram-da paylaşılmış hekayələri birbaşa WhatsApp statusunda yerləşdirmək olacaq. Təqdim olunmuş fotoda hekayələr bölməsinin aşağı sol hissəsində yeni özəllik qeyd olunub. Beləliklə, istifadəçilər Instagram-da hekayə yaradandan sonra onu Facebook, Messenger və WhatsApp-da paylaşa biləcəklər. Sıra gəlib çatdı Twitterin aktiv istifadəçilərinin paylaşımlarına. Bu həftədə onların mövzuları fərqli-fərqli idi. Kimi hələ bayram havasından çıxmamışdı, kimi isə imtahan həyəcanını yaşayırdı. Melanxolik adlı Twitter istifadəçisi imtahan verib ağzına gələni imtahan vərəqinə yazanlardandır. O Twitterdə yazıb ki, Gopologiyamın cavabının çıxmasını gözləyirəm. Hafiz xan yazır ki, stipendiyanı alan dostlarınızdan bərk yapışın. Para bitər, dostluq bitməz. Şizofrenik imtahan ərəfəsində dərs oxumaqdan çox imtahan haqqında durum paylaşan tələbələrdəndir. Həsənoğlu Riyad yazır ki, 600-cü tweet-i atıb demək istəyirəm ki, imtahan çıxardanın evi yıxılsın. Deyəsən, Bəhrus Freeman Universiteti bitirib, onun mövzusu fərqlidir. O yazır ki, Hind kinosuna baxırsan, bir də kinonun ortasında yeznə ilə qaynata hərəsi bir şal götürüb, əl-ələ tutub hansısa dağa çıxıb mahnı oxuyurlar. Şamil İsmail bayram abhavasından çıxmayıb deyəsən, o qeyd edir ki, telli borçalının kayfı həmişə saz olur. Twitterdə aforizmlik cümlələr yazanlar da var. Arzum yazıb ki, az bilən və az düşünən insanlardır həmişə çox danışanlar. Şəbnəm yazıb ki, yaxşı insan xoşbəxtlik, pis insan təcrübə, yanlış insan dərs, mükəmməl insan iz buraxır. Sırada isə Instagramdakı paylaşımlardır. Görəsən, bugün yerli və dünya ulduzları hansı paylaşımları edib, gəlin birlikdə izləyək. Beləliklə, hashtag ayrılmış vaxt burada sona çatır. Sizinlə sağollaşıram. Hər zaman olduğu kimi bu gündə bizi izləyənlərə demək istəyirəm ki, video və şəkillər olarsa Yunas TV-nin Facebook səhifəsinə göndərin. Göndərin ki, yayımlayaq. Sağ olun, salamat qalın.
Sosial şəbəkələrdə ən çox izlədiyimiz, sözsüz ki, yəqin ki, dünya ulduzlarıdır. Onlardan ən mənim üçün maraqlı olan Shakiradır. Ümumiyyətlə, Shakira izləyici sayına görə çox üstünlük təşkil edir. Ən çox bilirsən, nə xoşuma gəlir? Onun ailə həyatı, Piqué ilə olan ailəsi, maceraları çox xoşuma gəlir. Ümumiyyətlə, fikir verirsən, ailədə ikisi də yəni məşhur insanlar olanda onların həyatları daha çox izlənilir. Çünki və belə ailələr çox da uzun, çox da uzun çəkmir. Məsələn, biz həmişə heyran olduğumuz Beckham ailəsindən danışırıq. Angelina, Brad Pitt, onlar amma onlar ayrıldılar. Artıq. Ayrıldılar da. Yəni, düzdür. Deyirəm, bir sənəcə fikirlər, bütün gözlər onlara cəmlənir deyə düşünürəm. Haradasa tez-tez yəni ki, dağılır belə ailələr. Söz söhbət. Amma yaxşı deyə Shakira ilə Piqué hələ də bir yerdədir. Elə Shakira Piqué demişkin, bəli, hal-hazırda bir yerdədir. Amma çox zaman onların boşanacaqları deyilirdi. Amma buna baxmaraq, bu yaxınlarda New York havalimanında ikisi bir yerdə, hətta iki dənə oğullar var, 5 yaşlı Milan və 2 yaşlı Sasha oğlanları ilə bir yerdə görünüb və yəni havalimanın bütün işçilərinin, yəni ki, bütün diqqətləri məhz onlara cəmlənib. Aha. Çünki söylədiklərinə görə, yəni romantik dolu, yəni bir-birinə o qədər gözəl baxışlar var idi ki, yəni artıq sevgi, yəni hiss olunurdu ki, yəni hər şey yaxşıdır. Və qeyd edim ki, bilmirəm, yəni bunu bilirdin ya yox, məhz Shakiranın Voka Voka klipində onlar tanış olub, ondan sonra isə yəni ki, artıq münasibətə keçiblər. Hal-hazırda isə yəni tam olaraq rəsmi nikahda yox, yaşamırlar, yəni sadəcə olaraq. Belə, amma maraqlıdır ki, niyə bax, belə sevgi, belə ailə, hətta iki uşaqları var. Amma düşünürəm, gözəl bir toy olsaydı, daha da maraqlı olardı fanatları üçün, yəni onları sevənlər üçün. Peki, bunların əsrar rəngizliyi deyilə bundadır? Özəllikləri. Özəlliyi də bundadır. Bilmirəm. Ümumiyyətlə, biz toy niyə eləyirik? Biz toy eləyirik ki, dostlarımız, tanışlarımız hamı bilsin ki, biz nigaha giririk, düz deyil. Mən fikirləşirəm ki, ümumiyyətlə, dünya ulduzları, əgər onun həyatında kimsə varsa və bunu nümayiş elətdirirsə, daha toy nəyə lazımdır? Artıq nigah lazımdır. Artıq nigah var da. Nə bilim, hər bir fikir var. Biz isə gəlin izləyək növbəti blokumuzda əməkdaşımız İsa bizə maqazin xəbərlərini və şov biznes aləmində baş verənlər haqqında danışacaq. Yeni il gecəsi Rusiyalı müğənni 34 yaşlı Sergey Lazarev pərəstişkarlarına sürpriz edib. Sənətçi 3 yaşlı oğlunun ilk dəfə üzünü göstərib. Lazarev həmişə oğlu ilə fotolarını paylaşarkən onun üzünü gizlədi. Ailəmə, sevimli oğluma təşəkkür edirəm. Onu sizlərə göstərməyin vaxtı yetişdi deyə Sergey bildirib. Qeyd edək ki, Lazarev 2014-cü ildə dünyaya gələn oğlunun varlığından 2016-cı ildə xəbər tutub. Müğənni Murad Dalqılıçın bir müddətdir aktrisa Handa Erçel ilə eşq yaşadığı deyilir. Dalqılıç nəhayət sevgisini etiraf edib. Murad Erçeli dostları ilə tanış edib. Handa və Murad yeni il partisi verib. Mervi Bulqurla 2 illik evliliyi sentyabrda bitən Murad Handəyə aşiq olduğunu deyib. Fahriye Evcen fransız dili dərsləri almağa başlayıb. Aktrisa 2018-ci ilin yayında Parisə gedəcək. Almanyada doğulub böyüyən Fahriye bu dili də gözəl bilir. O, eyni zamanda ingilis dilində sərbəst danışır. İndi isə Evcen İstanbulda yaşayan fransız müəllimindən həftədə 3 dəfə dərs alır. Hətta onun yay aylarında Parisə kursa da getməyə planlaşdırılır. Bu yaxınlarda əkiz uşaq atası olan müğənni Enrique Iglesiasın anası Isabel ilk dəfə nəvələrindən danışıb. Rusiyalı tenisçi Anna Kurlikovanın hamiləliyini hər kəsdən gizlətməsinin səbəbini Isabel belə izah edib. O, öz hamiləliyini çox sakit keçirmək istədi. Anna əsl evdar xanımdır və adi həyat sürməyi sevir. Bu səbəbdən mətbuata heç bir açıqlama vermədi. Enrique də bu xəbərdən çox sevindi. Nəhayət körpələr dünyaya gəldi. Qeyd edək ki, 15 ildir birlikdə olan Enrique ilə Annanın Nicholas və Lucy adlı bir qız bir oğlu dünyaya gəlib. Megastar Tarkan yeni il gecəsini Kipr'da keçirib. Məşhur otellərin birində konsert proqramı ilə çıxış edən müğənni rekord məbləğdə qonorar. 1.3 milyon lira alıb. Bununla da Tarkan yeni il gecəsi ən çox qazanan türk müğənnisi kimi növbəti rekorda imza atıb. Magazin dünyasından keçid alırıq idman aləminə. Əməkdaşımız Rəhim görə bizə Sport News-da dünyada və ölkədə baş verən nələrdən xəbər verəcək. Last
İngiltərə Premier Liqasının 23-cü turunun mərkəzi oyununda Liverpool komandası turnir cədvəlinin iç sırasında yer alan Manchester City klubunu qəbul edib. Görüşdə hesabı Liverpool futbolçuları açıb. Oyunun 9-cu dəqiqəsində Alex Oxlade-Chamberlain fərqlənib. 1-0. İlk hissənin 40-cı dəqiqəsində Manchester City futbolçusu Leroy Sané qonaqların cavab qolunu vurub. 1-1. İkinci hissənin 59-cu dəqiqəsində Roberto Firmino gözəl qolla ev sahiblərini yenidən hesabda irəli çıxarıb. 61-ci dəqiqədə Liverpoolun heyətində Sadio Mane Manchester City müdafiəçilərinin səhvinə istifadə edir, komandasının 3-cü topunu rəqibin qapısından keçirir. Bundan 7 dəqiqə sonra qapısının önə çıxdığını görən Məhəmməd Salah hesab arasındakı fərqi üstə çatdırıb 4-1. 84-cü dəqiqədə Manchester City-nin oyunçusu Bernardo Silva qol vuraraq hesab arasındakı fərqi azaldıb. Oyuna əlavə edilmiş dəqiqələrdə İlkay Gündoğan hesab arasındakı fərqi yenidən azaldıb 4-3. Beləliklə Liverpool Sanfrantin liderinə qalib gələb top fərqinə görə turnir cədvəlində 3-cü sıraya yüksəlib. Pep Guardiola'nın baş məşqçisi olduğu komanda Premier Liqada cari mövsümdə 2-ci dəfə məğlub olub. Manchester City 2017-ci ilin aprelin 5-dən bəri çempionatda uduzmurdu. O zaman şəhərdə Chelsea ilə oyunda 2-1 hesabı ilə məğlubiyyətə uğrayıblar. Hazırda Manchester City 23 oyundan sonra 62 xal toplayaraq turnir cədvəlinə başlıq edir. Manchester United və Liverpool 47 xalla 2-ci, 3-cü yerləri bölüşürlər. Eyni xala malik Chelsea isə 4-cü sırada yararlaşır. Əgər 100 fərqli insandan Parisi simvolizə edən şey haqqında soruşsanız, onların cavabı hamısının Eyfel qülləsi olacaq. Eyfel qülləsi turistlər tərəfindən ən çox ziyarət olunan, ən çox şəkli çəkilən və ən çox tanınan bir abidədir. Düzgün vuruladı Aytən, çünki belə bir saya nəzər salsaq, bir il ərzində Eyfel qülləsinə 6 milyona qədər turist yəni ziyarət edir oranı. Dünyada ən ziyarət edilən bir yerlərdən biri məhz Eyfel qülləsi sayılır. Düşünürəm, maraqlıdır, hər zaman vurğulayırıq. Paris adı çəkiləndə göz önünə mütləq və mütləq Eyfel qülləsi gəlir. Bəs niyə məhz adı belədir? Yəni, düşünürəm, çox insan bunu bilmir, amma məhz Eyfel adı qülləyə onu inşa edən memardan Gustav Eyfel'dən miras qalıb və o özü onu heç belə adlandırmayıb. Sadəcə olaraq onun ölümündən sonra artıq düşünüblər ki, bəs Eyfel adı verilsin. O özü o gülləyə 300 metrlik güllə adı vermişdi əslində. Çünki hündürlüyü məhz 300 metrə qədərdir. Çox qəribədir ki, o hətta bunu inşa etmək haqqında fikirlərini deyəndə bunu çox tənqidlə qarşılamışlar. Amma indi Parisi simvolizə edir. Əslində düşünürəm, onun heç bir yəni ki, sadəcə olaraq yəni gözəlliyi üçün mü deyim, yəni onun belə bir əhəmiyyət daşıyan bir funksiyası yoxdur orada. Sadəcə olaraq belə maraqlı bir fikir. Mən düşünürəm ki, bu dəmirdən olan bir güllədir. Bəlkə nəhəngliyinə görə belə fərqlənir. Yalnız nəhəngliyinə görə. Məsələn, belə deyim də, bizdə Qız qalası var. Yəni onu hamı gedir ziyarət edir. Yəni tarixi bir şey var, abidədir. Amma Eyfel bəli, tarixi abidədir. Amma Eyfel gülləsi düşünürəm sadəcə olaraq hündürlüyünə görə bəlkə də yəni marağa səbəb olur. Hal-hazırda niyə məhz Eyfel gülləsindən biz bu qədər danışdıq? Çünki bizim virtual tur zamanı gəldi. Bu dəfə bizi əməkdaşımız Yeganə məhz Fransaya Eyfel gülləsinə aparacaq. Virtual turun hədəfində Fransa, daha doğrusu fransızların dəmir leydi adlandırdıqları Eyfel qülləsidir. Dünyanın heyrətamiz memarlıq abidələri arasında Eyfel qülləsinin özünə məxsus yeri var. Məşhur memarlar Gustavo Eyfel və digər mənbələrə görə Steven Salves tərəfindən hazırlanan memarlıq abidəsi Fransanın 100 illiyi ilə bağlı tikilməsinə qərar verilən abidələr arasında irəli sürülən ən gözəl və bəyənilən layihə olub. Buna qədər abidənin daşdan və digər metallardan hazırlanması barədə fikirlər real görünmürdü. Belə ki, mütəxəssislər onun çox da hündür alınmayacağı və daha çox vaxt aparacağını deyirdilər. Amma Gustavo'nun layihəsi digərlərindən fərqli olaraq dəmirdən hazırlanan hissələri yerdə bir-birinə qeydirməklə vaxt müddətinin heç bir problem olmaması qənaətinə gətirirdi.
Beləliklə 1887-ci ildə abidənin tikintisinə başlanılır. Əslində, parislilərin diqqətini cəlb eləmək o qədər də asan deyildi. Görüntünün gözəlliyinə nail olmaq, eyni zamanda narazı kütlənin söz-söhbətinə baxmayaraq tikinti davam edirdi. Narazı parislilərin etirazına baxmayaraq, 26 ay müddətində 3000 işçi 18038 ədəd dəmirdən olan parçaları bir yerə yığmağı bacarır. Amma fransızların etirazı hələ də davam edirdi. Onların bəziləri gülləni utanç mənbəsi, bəziləri lazımsız yol lampası adlandırırdılar. Hətta bəzi insanlar güllənin baş tutmaması üçün adamları bir yerə yığır, imza toplayır, birliklərini bu gülləyə qarşı istifadə edirdilər. Deyilənə görə, bu birliklər arasında məşhurlardan Aleksandr Cuma, Gizem Mopassan və 300 daha tanınmış şəxs də var idi. 1889-cu ildə nəhayət ki, güllənin açılışı baş tutur. Və istifadə verildiyi gündən 1934-cü ilə qədər bir çox məşhur maqnatların öz brendlərini nümayiş etdirməkdən ötürü reklam lövhəsi rolunu oynayır. Belə zamanlarda Eyfeli 125 minə yaxın elektrik lampası bəzəyirdi. Beləliklə, Eyfel əvvəlcə parislilərin qəlbini ələ almaqla yanaşı, dünyanın hər bir yerindən də qəbul etdiyi ziyarətçilər, turist və s. məşhurlar tərəfindən bəyənilib sevilməyə başladı. Qeyd edim ki, memar özü gülləni 300 metrlik güllə adlandırmasına baxmayaraq, həmişə onu ərsəyə gətirən insan haqda düşüncələr abidənin Eyfel kimi məşhurlaşmağına səbəb olur. Tikili üstdən möhtəşəm göründüyü qədər də yerə möhkəm ayaqlarla bağlıdır. Torpağın altında nisbi boşluq hissədən sonra dərinliyə doğru ayaqqabı formada yerləşdirilən dəmir dirəklər onu Parisin ən güclü külək, qasırğa və digər təbiət hadisələrindən məharətlə qoruyur. Güllə 300 metr yüksəklikdədir. Bu da onun üzərindəki tili ötürücülərin daha 26 metr yüksəkliyə qalxmasına imkan yaradır. 2000-2003-cü illərdə o öz libasını fərqli şəkillərdə dəyişərək qonaqlarının qarşısında daha heyrətamiz görüntüyə qərq olub. 200 min metrədək ərazini əhatə edən Eyfel gülləsi hər 7 ildə 1-60 ton boya ilə rənglənir. Bu iş prosesi zamanı 25 rəngsaz məsuliyyət daşıyır və onlar tərəfindən rəngləmə prosesi yerinə yetirilir. Bu çalışma tam 15 ay davam edə bilər. Bəzən də Eyfeli digər ölkələrin xeyir və şər işlərinə uyğun müvəqqəti olaraq həmin ölkələrin bayraq rəngi ilə işıqlandırırlar ki, bu da insanlara bir anlıq sevinç və ya dəstək hissləri bəxş edir. Eyfel ilə bağlı bir sıra maraqlı tarixi hekayələr də danışılmaqdadır. Yazılanlara görə Adolf Hitler Fransaya girərkən Eyfelə qaldıran lift işləmədiyindən belə deyim qalıb ki, Hitler Fransanı işğal etdi, amma Eyfeli tuta bilmədi. Qəribədir ki, o şəhəri tərk etdikdən sonra lift işə düşüb. Eyfel həm də bir çoxlarının son mənzili kimi də yadda qalıb. Nə qədər qorunub nəzarət olunmasına baxmayaraq, bugünə qədər 400 nəfər adam intihar məqsədi ilə bunu gerçəkləşdirməyi bacarıb. Müxtəlif zamanlarda bu cür işlərin yerinə yetirilməsinin qarşısını almaq üçünsə platformaların arasına dəmirdən barmaqlıqlar yerləşdirilib. Hazırda nəinki fransızlar Eyfeli sevir, hətta onu Parisin dəmir leydisi hesab edirlər. Dünyada turistləri özünə cəlb edən məkanlar arasında ön sıralardan birini tutan incə belli Eyfeli görüb ziyarət eləmək məqsədi ilə ildə 6 milyon turist ona baş çəkir. Bütün tarix boyu isə bu gözəli görməyə gələnlərin sayı 236 milyonu keçir. Doğrudan da bu abidə tikilərkən neçə nəfərin tənqidinə məruz qalmışdı və iradlarını bildirmişlər. Amma bu, sözsüz ki, abidəni inşa edən memarın uğuruydu. Hansı ki, hal-hazırda da illərdir yaşayır və onun adını daşıyır, eyni zamanda Parisin simvolik abidəsi hesab olunur. Elə uğur demişkən, özünə güvəndə uğurdan söhbət açacaq, uğurun sirlərindən danışacaq. Səncə uğur nədir? Uğurun sirləri, bax, gözəl sualdır. Əslində, uğurun sirri nədir? Düşünürəm, uğurun hansısa bir formulası və yaxud sirri yoxdur. Əslində, uğur sırf mənim üçün insanın özündən bağlıdır və özünə inamdan. Yəni, insan əgər özünə inanırsa, o, düşünürəm, hər bir sayədə uğur qazanacaq və təbii ki, sadəcə olaraq mən özümə inanıram, hər şey eləyəcəm, hər şey bacaracam, yox. Yəni, öz üzərində işləməklə, çalışmaqla təbii ki, düşünürəm, nail olmaq olar. Yəni, hardasa daha çox düşünürəm, məhz psixoloji bir, yəni, ki, insan durumundan, özünə inamından, güvənindən çox şey asılıdır. İndi sən bunu danışarkən birdən fikrimə elə adamlar gəldi, mənim ətrafımda olan və tanıdığım bəzi insanlar. Hansı ki, adamı, necə deyirlər, qıcıq eləyən adamlardır. Heç bir uğur yoxdur və
heç bilgisi də bir o qədər çox deyil, amma özünə necə inanır. Əslində bir tərəfdən həsəd aparırsan onun özünə inamına. Hardandır, özünə güvənlə, bəli. Bu çox yaxşı bir haldır. Amma axı sən baxırsan ki, bu boş yanlış, güvən də heç nəyə adam aparıb çıxartmır. O yanlış düşünürəm sadəcə bilsən necə. Yəni yanlış olaraq özünə inanır, amma əslində yəni bunun arxasında heç bir şey durmur. Yəni ki, boş güvən yəqin boş, yaxşı yəni, deyil. O demək deyil ki, o uğurdur. Yəni sadəcə o eqoizm adlandırmaq olar onu. Bax elə biz demək olar ki, mübahisə apardıq bu barədə. Sabina ilə uğurun sirləri ilə bağlı. Amma gəlin görək bizə sujetimizdə özünə güvən rubrikamızda uğurun sirlərindən nələr danışılacaq. Özünə güvən rubrikasında artıq bir dəfə uğurlu insan barədə söhbət açmışıq. Amma nəzərə alsaq ki, uğurlu olmaq təkcə Fabio Briatore olmaq demək deyil, deməli mövzumuzu davam etdirməyə dəyər. Uğur insana təkcə vəzifə almaq, milyonlar qazanmaq yaxud da iş qurmaq üçün lazım olmur. Ali məktəbə üst tutan tələbəyə, idman sahəsinə çıxış edən insanlara, lotereyada əlavə pullar qazanmağa, hətta bəzən iş yerinə tələsərkən metroda qalmamaq üçün də gərəkə bilir. Çox vaxt deyirlər ki, insanın ilk uğurlarından biri onun sağlam olmasıdır. Sağlam əqidə, necə deyərlər, sağlam ruh ilə qidalanan həyat isə əsas etibarilə uğurlu olmağa hesablanır. Bu mövzu ilə bağlı söhbət etdiyimiz, rəyini bilmək istədiyimiz mütəxəssislər də hamısı uğur barədə təxminən eyni məsələlər üzərində dayanırlar. Psixoloqlar bildirirlər ki, əsas məsələ insanın keçirdiyi uşaqlıq dövrünə bağlıdır. Deyirlər, uşaqlıq bizim ana vətənimiz kimidir. Əsasən bütün problemlərin və yaxud da həyatda baş verəcək bütün uğurların təməli bax bu vətəndə qoyulur. Odur ki, özgüvən məsələləri məhz qurulacaq ailələr, onların uğurlu olub olmaması, uşaqların yaşayıb yaşamayacağı travmalar və s. məsələlər üzərində böyüyüb boya başa çatır. Günü gündən problemləri cavanlaşan dünyada insan uğurları üçün mütəxəssislər uşaqlıqda güvənli ortam olmaması barədə həyəcan təbili çalırlar. Yəni, loru dildə desək, hətta körpə dünyaya gəlməmişdən belə onu əmin etmək lazımdır ki, o dünyaya gələrkən mütləq insana, dünyaya, ətrafındakılara bel bağlaya, inana, özünü gələcəkdə ifadə edə bilsin. Psixoloqların təbirincə desək, uşaqları yönləndirmək lazım olduğu qədər də onları bacarıb daha çox istəkləri ilə baş-başa buraxmaq lazımdır ki, onlar nə istədiklərini özləri özlərinə diktə edə bilsinlər. Bu işin mütəxəssislərinə görə adicə körpə yaşlarında gəlincik oynatmaqdan doymayan, valideynlərindən yetərincə səmimiyyət görməyən, sərbəst qərar qəbul etmək, çıxış yolu tapmaq situasiyalı məsələlər yaşayan uşaqlar böyüyərkən belə yarımçıq duyğuların tamamını axtarmaqla maraqlı olurlar. Uğur insana bir rahatlıq gətirməlidir. Əgər o mənə rahatlıq gətirirsə, bu uğur kimi dəyərləndirmək olar. Nə istədiyini bilməyən insan üçün həmişə uğur əl çatmayan bir şey kimi dəyərləndirilir. Bunun üçün qeyd etdiyimiz kimi, burada ailə də rol oynayır, ancaq bütün bunların üstündə dayanan insan faktorudur. Biz görürük ki, uğursuz ailədə də uğur qazanan uşaqlar çıxır. Biz görürük ki, çox uğurlu ailədə də uğursuz uşaqlar çıxır. İnsan faktoru çox vacibdir. İnsanın həyata baxış tərzi çox vacibdir. İnsan həyatdan istəklərinin bəlli olması uğur qazanma prosesində çox vacib bir şeydir. Uğurun da bir bədəli var. Yəni, heç kim əvəzini vermədən uğur qazana bilməz. Uğur qazanan insanlar, belə deyək də, ən çox stres yaşayan insanlar olublar. Uğur qazanan insanlar ən çox çətinliklərlə rastlaşan insanlar olublar. Uğur qazanan insanlar ən çox problemlə rastlaşan insanlar olublar. Tək bir fərqi olub. Onlar heç vaxt geri çəkilməyiblər. İradə nümayiş etdiriblər, iradəni ortaya qoyublar və yenə də gəlib bəlli bir nöqtəyə çıxıblar. Yəni, bir insanın məsuliyyəti nə qədər çoxdursa, o sözün bütün mənalarında uğurlu insandır. Çünki insan var ki, minlərlə, on minlərlə insanın həyatı məhz ondan asılıdır. Böyük anlamda hər birimiz uğurluyuq, lokal bir çevrədə isə bizim uğur qazanmış insanlar kimi nəzərdə tutduğumuz insanlar isə bu uğurun haqqını verirlər.
haqqını verməyib uğur qazanan insanlar bu müvəqqəti uğur qazanmadı. Özünün bacarığı ilə, savadı ilə, xarakteri ilə bunun əvəzini veribsə, əlbəttə o uğur davamlı bir uğur olar. Mən həmişə onu piramida sistemi kimi müqayisə edirik. Tutaq ki, insan bir nöqtədən o bir nöqtəyə, o bir nöqtədən o bir nöqtəyə çıxır. Sabah düşəndə də gəlir bir yerdə dayanır. Yox, birdən qalxanda, düşəndə də birdən düşür. Ona görə pillə-pillə olmalıdır. Əgər mərhələli olarsa, sən orada maksimum bir pillə aşağı inə bilərsən. Yox, sıçrayışla olarsa, sıçrayışla da düşmək var. Bu məqam vacib bir məqamdır və hər bir uğurun təməli də möhkəmləndirilməlidir. Qərb ədəbiyyatı bunu zaman-zaman öz insanlarına aşılır. Məqsəd qoy, hədəfə doğru get, zamanını düzgün böl, hər bir şeyi planla, planları və yazılı şəkildə qeyd elə. Günlük plan qur, həftəlik plan qur, aylıq, illik. Bütün bunları insanların belə deyək də şuura altısına həkk edib. Yəni o qədər bunu vurğulayırlar ki, onlar artıq belə deyək də o planla işləyirlər. Ona görə də çalışdıqları sahədə çalışırlar mütəxəssis olsunlar. Amma uşaqlıqda yaşanması vacib olan hisslər, onlara inam əsasən ailə tərəfindən verilir. Gördüyümüz kimi özgüvən insanın uğur karkasının yığılmasında önəmli bölünməzlərdən sayılır. Uşaqları qaranlıq məqamlarla bəsləmək olmaz. Böyüklərin problemlərinin onlara heç bir dəxli olmadığını inandırmaq valideynlərin ilk vəzifələrindən biridir. Kiçikkən öyrəndiyini böyüyərkən tətbiq etmək və gəncliyə gedən yolda uğurlu düşünmək sən demə uğurun ilk açarlarından sayılırmış. Amma təcrübəli insanların belə bir deyimi də var. Deyirlər, uğuru ən çox uğursuzlardan soruş. Çünki ikincilər ən son nöqtədən dönən şanssızlardır. Hansı ki, onlar son anda ən kiçik səhvi və etməməli olanları çox gözəl bilirlər. Deməli, ən öncə şans, sağlam düşüncə, sağlam ailə və nə yazık ki, dünyamıza yad olan problemsiz uşaq həyatı sən demə gələcəyin uğurlu insanının ilk şərtlərindən imiş. Bax, belə dəyərli izləyicilərimiz, artıq sizinlə söhbətimiz yavaş-yavaş öz sonuna çatır. Çünki bir saat heç özümüz də hiss eləmədi, amma bitdi. Bu heç də əfsuslanmayın, çünki növbəti buraxılışlarda bizi izləyin. Elə izləyin dedikdə, hal-hazırda Instagram səhifəmizi görürsünüz, oradan da bizi follow eləyə bilərsiniz. Studiyada isə sizinlə həmsöhbət mən Aytəm və o Sabinaydı. Elə yeri gəlmişkən bizim bu gözəl əlbisələrimizə görə Bahar Butikə də dərin təşəkkürümüzü bildiririk. Instagram səhifəsini siz aşağıda görürsünüz. Biz yenidən gedirik ki, yenidən sizin görüşünüzə gələk. Salamat qalın. Hələlik.